başı söz yeri, bağrın başı köz yeri, hər sözdən qəmə batma, dəli könlüm döz yeri. Ocaq başında mərdlər, sin gözünə dərdlər. Ocaq başı küstü yar, incidi yar, küstü yar, sənin görüş məkanın, evimizin üstü yar. Ocaq başında mərdlər, sin gözünə dərdlər. Ocaq başı qız oğlan, əlində yarpız oğlan, aləmə şirin dilli, mənə də mızmız oğlan. Ocaq başında mərdlər, sin gözünə dərdlər. Ocaq başı. Salam, xoş gördük hörmətli dinləyicilər. Bu dəfə də sözdən söhbətdən bir ocaq çatmışıq. Sözümüzün, söhbətimizin canı folklorumuzda boy göstərən üzümdür. Çalışacağıq ki, çatdığımız bu ocağın şöləsindən, şövqündən hər hansı bir pay düşsün. Hörmətli dinləyicilər, üzüm meyvəsi folklorumuzda özünə yer qazanır. Ən çox da bayatılarda hallanır. Bir bayatıda deyilir, bağımda üzüm qara, yemədim üzüm qara, gedirdim dost yanına, əlim boş, üzüm qara. Azərbaycan ayaqdan başa, torpaqdan daşa üzüm növləri ilə doludur. Qarabağda Arazbarı, Kişmişi, Xəzani, Tayfı, Xatun Barmağı, Şahangir, Cahangir, Şəfeyi, Mərməri, Xəlili, Hüseyni, Əsgəri adlı üzüm növləri bağdan bağatdan boy göstərir. Əsgəri növlü üzüm nəğmələrdə də həkk olunub. Ay sarı çəpcək, atirmə köylək, sarı çəpcək, gəlin hararsan, özü göçək, sözü göçək, haram hararsan. Gəlin gedək bizim bağa, hərə çıxaq bir butağa, gül tökülüb gül yanaq, ay gül yanaqlı, ayaq buxaqlı. Ay gül yanaqlı, ay buxaqlı, gəlin hararsan, özü göçək, sözü göçək, haram hararsan. Ay gül yanaqlı, ay buxaqlı, gəlin hararsan, özü göçək, sözü göçək, haram hararsan. Yarın bağında üzüm əsgəri, bağlı dalından həzin səs gəlir. Sağ ol gəl, var ol gəl, sən bizə mehman ol gəl. Sağ ol gəl, bala var ol gəl, sən bizə mehman ol gəl. Yarım eyvanda bəzəyir xalı, yarın üzündə xalı var xalı. Sağ ol gəl, var ol gəl, sən bizə mehman ol gəl. Sağ ol gəl, bara var ol gəl, sən bizə mehman ol gəl. Cənubi Azərbaycanda da çeşidli üzüm növləri var. Bunlardan Təbrizi, Mərəndi, Gülabı, Əmiri, Həzarı növləri daha məşhur idilər. Qızmar mahalı Qaradağ vilayətində meyvələrin ən bol olduğu yerdir. Mahalda dürlü meyvələr yetişir. Arazbarı, dızmarı, kürdəşli növlü üzümlər, narlar, bazarlar matahı olub. Burada qurudulan kişmişə bazarçılar öydü deyirdilər. Dızmarıdır, ağa malıdır. Ünlü şair Mirzəli Möcüz yazırdı. Xurma qəndabı çəkib başına bastıq duğu, qisməti dızmarı biçarəyə ayran oldu.
Şirvanda da müxtəlif növlü üzümlər yetişir. Bu üzümlərin ən məşhurları mədrəsə, Şirvanşahı, Şamaxı mərəndisi, Xindoğunudur. Dədəm Qorqud deyirdi, o torpağın bol üzümü olur. Xum quyulallar qumuna, yetişər, al şərabı olur. Gəncə bölgəsində bitən üzüm növlərindən Ürüş baba, Ağadayı, Gəlin barmağı, Keçəmcəyi, Dəvəgözü, Arı yiyən, Quş ürəyi, Tülkü quyruğu bütün şərqdə süfrələr bəzəyidi. Hə, qovruğa qarın doyurmaz, qar susuzluq yatırmaz, üzüm ye, üzülmə. Naxçıvan üzüm növlərindən ağ əldərə, qara əldərə, qara şirə, qızıl üzüm bazarlarda göydə qapı olurdu. Üzümlər budaq budaq, yaranmadıq qəmudaq. Üzümlər salxım salxım, gözlə yerimdən qalxım, qara qız gir meydana, sən oyna, mən də baxım. Ambarda darısı yox, evdə qarısı, özü Naxçıvan kişmişi ilə çay arzulur. Thank you.
Aman anne dedim de küstürdüm, of of of. Aman anne dedim de küstürdüm, of of of. Benim yâre sözüm yok aman aman. Amanın mineler, dost dost mineler. Eli işte gözü oynaşla döneler aman aman. Amanın mineler, dost dost mineler. Eli işte gözü oynaşla döneler aman aman. Şəmsəddil tərəflərdə bəş saflaq, şamş haqqı, ağ kişmiş, qara kişmiş növlü üzümlər aşıqların qoşqularında avazlanırdı. Atın daydı, işin zaydı, kişmiş bizim yerdə payıdı. Qulaq xoş səsi sevər, göz mənzərəni, sənə hardan alım Şəmsəddilin yaylağını. Evində yoxdu darı, oturub hamıdan yuxarı üzüm arzulayır. Bizim yerlər, bizim yerlər, yatanda üzüm yeyirlər. Üzüm deyib Abşeronu anmamaq günahdır. Buranın şanlıları süfrələrin şahıdır. Deyimlər, duyumlar. Qara kişmişi cibə tökəllər, ağ ayranı itə. Qara kişmiş bəylər cibində, ağ ayran dərə dibində. Xəzərin axşanısın, bağların nişanlısın. Xəzərin axşanısın, bağların nişanlısı. Düz marqumda yağıdım qızılım, alışanım ay qoşaşanım. Düz marqumda yağıdım qızılım, alışanım ay qoşaşanım. Günəşin ilk zəri Bakımın gövhəri, Abşeron nabatın bağların şəkəri. Meynələr ulduzu torpağın ülkəri. Qara giləm, ay ağ giləm, qoşa giləm məni. Qara giləm, ay ağ giləm, qoşa giləm məni. Mən aşiq, üzümüm yox. Bağım var, üzümüm yox. Yanında bir yer eylə, sənsiz bir dözümüm yox. Bu üzüm gilabıdır, gül sarı, gül abıdır. Gözdə sevinç yaşları ömrümün gülabıdır. Əzizim üzüm sarı, yeməyə üzüm sarı. Yapşaydım saçından, çəkeydim üzüm sarı. Bağımda üzüm gilə, sarmaşıb bizim gülə. Tanrı qəlbim taladı, qoymadı üzüm gülə. Bu bağda üzüm qaldı, yemədim üzüm qaldı. Gördüm səni lal oldum, ürəkdə sözüm qaldı. Qarabağın üzümü, ölürəm. Ört üzümü, Əzrail sinəm üstə, qoymur deyən sözümü. Şeyh düşür üzüm üstə, nimçə der düzüm üstə, yarı mənə yetirin, peşkəşi gözüm üstə. Thank you.
Bundan irəli Arazbar illərinin birində suvaysalıq bir çoban varmış. Obanın ağsaqqalları, ağbirçəkləri bu çobanı danlayıb dansayıblar ki, bala, gəl evlən, at subaylığın daşını. Çoban da çiyinini çəkir ki, evlənmirəm. Niyəsini soruşanda cavab verir ki, gərək mənə babı kəndindən qız alasız. Ağır ağsaqqallar da ki, çobanı beməz deyirlər, ay oğul, tatla türkünkü tutmaz, yəni kəndli hara, köçəri hara. Onlar oturaq, biz köçəri. Yox, çoban daş atıb başını tutur ki, alsaz evlənəcəyəm, almasanız özünüz bilərsiniz. Niyəsini soruşanda deyir ki, babının üzümü var. Pay göndərəcəklər, yiyəcəm. Baba üzümü haqqında deyərlər, daş kəsən çığırtması, baylant yuxası, hovuslu şoru, qacar kələmi, bəhmənli yemişi babı üzümü. Qərəz, obanın ağsaqqalları çar-naçar qalıb, gəlib çoban deyən qızı qonşu kənddən toy bayramdan gətirirlər. Çoban da sevindiyindən qol götürüb oynayır. Hə, istəyirlər. Yazın burnu açılan kimi üstünüzə xeyir açılsın. Çoban gir başlayırlar yaylaq hazırlığına. Ağrıqlarını qaynatası gildə əmanət qoyub köçürlər yaylağa. Çoban arvadına tapşırır ki, ay qız Fatman isə yediyini ye, yerdə qalanını dalıyana at. Biçarə Fatman isə nə bilir ki, dalıyana at deyəndə nəyi nəzərdə tutur. Elə söz qalır beynində. Hər gün nehrə çalxıyır, yağı götürüb ayranı dərə aşağı axıdır. Yağdan da yediyini yeyir, yerdə qalanını çiyin üstündən arxıya atır. Yağ düşür yükün ardına. Dədəsi evindən gətirdiyi qara tula da elə bunu gözləyirmiş. Yağdan yiyib səmriyir. Bu minvalla xeyli vaxt keçir. Quyruq doğur, el arana hazırlaşır. Elə fəhli motal çirişlərini yükləyirlər yükləklərə. Çoban da qayıdır ki, ay Fatmansə, sən də motal çirişləri gətir yükləyək. Fatmansə də, motal çiriş nə də ay ki, canına dərddir, gözünə vərəmdir. Sarsağın qızı, bəs sənə demədim mi yerdə qalanı dalıyana at? Atmış ama kişi, deyə arvad sevincək cumhur yükün dalına. Çoban da gəlir ardınca, baxırlar ki, yükün ardında yağ yabanlıq nə yazır? Çobanı elə bil cim vurur. Motal çirişin bir yana hələ məni aldadırsan da köpəyin qızı. Bu saat atanın görünə bir qara tulanı. İndi də arazbarda deyirlər, üzümə allanan çoban motaldan olar. Qarabağda bağ olmaz, qara salxım ağ olmaz, qonşuda qız sevənin ürəyində yağ olmaz. Hə, hörmətli dinləyicilər, Qarabağda deyərlər ki, üzümünü ye, bağını soruşma. Qarabağın dağlıq bölgəsi olan Dizax üzüm məskəni idi. Bir bayatı da deyilir, Dizaxda üzüm gördüm, tənəkdə düzüm gördüm, mənə sitəm eylədi, fələyin üzün gördüm. Bir gülüşdür nazlı, kızlar üzmüş nazlı, bir gülüşdür nazlı.
qışladı, axşamdı zimzim, əlim gəlir qarızım, şəkərdimi, baldımı, ağzım qara üzüm. Zəngəzur mahalının Əldərə kəndindən Hüseyn kişinin iri mis teşti var idi. Bütün kənd əhli bəhməzini, rıçalını, mürəbbəsini bu teştə bişirərdi. Digər ki, deşiləndə, paxırlananda qalaçıya aparmaq heç kimin yadına düşməzdi. Biçara Hüseyn kişi tək başına bu ağır teşti qalaçıya aparardı. Hər dəfə də aparanda xeyri xərcə düşərdi. Bir mövsüm yenə də teşti kənd cəmaatı aparıb işlədir. Dəlmə deşi eləyib gətirib atırlar Hüseyn kişinin üstünə. Dəli olmur mu Hüseyin kişi? Cin vurmur bu başına? Teşti çiynini alıb qalxır Əlçapan dağının təpəsinə. Dağın təpəsində bənd alıb nəfəsini dərmədən teşti yumalayır. Alın, bu da sizə teşt. Haçana qədər mən yamatdıracam, siz işlədəcəksiniz. Kendimiz, kendimiz, kendimiz. Ne gözeldi, ne göyçeydi kendimiz, kendimiz.
ocaq başı, ocaq həmirli, ot hərəkətli, atəş hövürlü bir verilişimiz sona çatdı. Ocağınız yansın, suyunuz gəlsin, qapınızda toy düyün sədası eşidilsin. Verilişin ssenari müəllifi Ənvər Çingizoğlu, rejissoru Tahir Salmanov idi. Mətni isə Eldost Bayram oxuyurdu. Sağ olun, gələn görüşlərə dək.